Xocalı hava limanında Rusiya sülhməramlı kontingentinin missiyasının başa çatmasına həsr olunan təntənəli mərasim keçirilib. Mərasimdən sonra sülhməramlara məxsus hərbi texnika bölgəni tam tərk edib. Bu barədə sosial mediada görüntülər də yayımlanıb. Xatırladaq ki, aprelin 17-sindən Azərbaycanın Qarabağ bölgəsindəki Rusiya sülhməramlı kontingentinin çıxarılmasına başlanılıb. Sülhməramlıların vaxtından əvvəl bölgədən çıxarılması barədə hər iki ölkənin ali rəhbərliyi birgə qərar qəbul edib.